Sən onu bil ki, Orduxan, sən dünən çağırış edirsən. Heç bir gənc, heç bir Azərbaycan xalqı sənin sözünlə şələrə sapalaşmayacaq. Ona görə ki, onlar tanıyırlar, bildirlər sənin kim olduğunu. Sən kimsən və nə işin, nə ilə yola paylaşırsan, hansı pulla sən pullar qazansan, hansı pulla sən ortaya çıxıbsan və onları hamı bilir. Və buradan biz Hollandiya səfirinə səslənirəm. Verin, Abrahim, bizə bu şərəfsiz qayıtmalıdır Azərbaycana. Bu şərəfsiz Azərbaycan dövlətinə qayıdıb, Azərbaycan dövlətlərinin qanunları ilə cəzalandırılmalıdır. Bax, bunlardır. Bax, budurlar. Bu şərəfsizlər hamısı ancaq ayaq altında, ayaq altına layiqdirlər. Həmişə ayağımızın altında olubsunuz, ayaq altında da qalacaqsınız. Siz onu bilin. Bizim tələbimiz budur. Mən xahiş edirəm buradan Hollandiya səfirliyindən, Hollandiya səfirliyinin nümayəndəsi bura gəlsin və bizim tələbimizi eşitsin və bizim tələbimizə cavab versin. Mənim sözüm budur onlara. Gəlin, bir demokrat dövlət kimi yaşayırsınız, deyirsiniz ki, siz demokratik dövlətsiniz və siz Azərbaycan dövləti ilə dostluq edirsiniz. Əgər siz dostluq edirsiniz Azərbaycan dövlətinin də, onda gəlin bu teröristi, bu cür xaini, vətən xainini, erməninin nəvə nəticəsini, Matevosun Siranuşun nəvələrini Azərbaycan dövlətinə verin və Azərbaycan dövlətinin qanunları ilə cəzalandırsın. Onu bilin ki, ey Orduxan, sən onu bil ki, sənin az qalıb sənin ömründə. O azadlıq, azadlıq yoluna gedən qatarda biz sənlə üz-üzə gələcəyik. Tüm Azərbaycan xalqı yaxşı yaşayır. Qəmranlıq sülh burada. Onu da hətta futbol zamanı bütün turistlər də, bütün xarici dövlətinin daxili işlər nazirlərində, bütün dövlətlərin baş nazirləri də çıxış etdilər ki, Azərbaycanda olan təmsilik heç bir yanda olmayıbdır. Heç Avropada da yoxdur. Amma sən qara piyarlara qoşularaq, Azərbaycanın ermənilərdən pul alaraq, ermənin dolov pullarını pulları ilə maliyyələşərək və sən çox da şərəfsiz hərəkətlər edəsən Azərbaycan dövlətinə qarşı. Sən onun yadında saxla ki, sən geysən. Hansı geydən, o gey insansan, sən pasiv adında, yadından çıxdı ki, Hollandiya sən gəldin, birincidə aktiv gey adı ilə təslim oldun, sonradan da sən pasiv gey adı ilə gəldin. Onu yadında saxla ki, biz ölməmişik, mənim kimi vətənpərvər oğlanlar Azərbaycanda çoxdur ki, sənin kimi geylər gəlsin nəsə Azərbaycan xalqına, Azərbaycan dövlətində nəsə qarışıqlar sarsın. Biz sən birinci gəl mənimlə görüş, mənim kimi yüzlərlə, millərlə Azərbaycanın iki doğulları var, onlarla görüş, ondan sonra sən nəsə kim olduğunu biz ortaya qoyacaq. Sən onu yadında saxla, sən hansı pulla maliyyələşsən və necə yaşıysan. Sən utanmırsan o günləri Belçikada Azərbaycan dövlətinin atributlarını tənqid edirsən. Axı Azərbaycan xalqı, bu Azərbaycan polisi, Azərbaycan dövləti nə qədər bu atributlar üzündə bayrağımız üçün nə qədər şəhidlər verdi, nə qədər ölü, biz bu necə, hansı yollarla biz gəldik bu dövlətə yaratdıq müstəqilimizi. Amma sən şərəfsiz oturaraq Belçikada oturub Azərbaycan atributunu, Azərbaycan atributu olan maşınları sən tənqid edirsən. Sənin qeyrətin namusu yoxdur. Sən hansı qeyrətdən danışırsan? Sən qeyrətdən danışan oğlan öz ana, baba, dədə qəbirlərini ermənilərə hədiyə edib Azərbaycandan qaçmazdır. Hələ ermənilər bizim düşmənlərimiz, bizim torpaqlarımıza gəlməmişdən əvvəl sən bu Azərbaycan dövlətini tərk edib qaçıbsan. Öz dədə baba torpağında, öz dədə baba qəbirlərini ermənilərə hədiyə edib qaçıbsan. Öz dədə baba torpağında pasport olmur. Sən hansı Azərbaycanlıqdan danışırsan? Olmayacaqsan. Hər zaman erməni, sənin qanın erməni qanıdır. Sən onu yadında saxla. Biz sənin cavabını verəcəyik, Orduxan. Bu mənim birinci və axırıncı aksiyam deyil. Mən bununla davam edirəm, hər zaman da davam edəcəyik. Yaşasın Azərbaycan xalqı, Azərbaycan gəncliyi, Azərbaycan milləti. Mən həmişə fərq edirəm ki, mən Azərbaycanıyam və bu cür gözəl dövlətdə yaşayıram. Sənin kimi şərəfsizlərə, qeyrətsizlərə heç bir vaxt Azərbaycan torpağında, Azərbaycan deyilən dövlətdə yeri yoxdur. Ona görə Azərbaycan xalqı, hətta bizim şəhidlərimiz, 20 yanvar şəhidlərimiz, onlar hamısı bizi dağıstı pataya bax, bütün şəhidlərimiz səni bağışlayam, onların ruhu bağışlamayacaq. Onların indi bu dəqiqə üsümükləri sızıldayır sənin bu hərəkətliyinə görə, sənin bu şərəfsiz elədiyin hərəkətlərə görə. Yadında saxla, Orduxan, biz səninlə görüşəcəyik, sənin elədiyin əməllər, hərəkətlər həmişə boğazında qalacaq. Və mən buradan yenə səsləyirəm Hollandiya səfirliyinin nümayəndələrinə. Çıxsınlar eşiyə, bizim etirazımızı görsünlər və bizim etirazımıza əsas versinlər. Bu cür şərəfsiz qeyrətsizləri Azərbaycan dövlətinə versinlər və Azərbaycan dövləti Azərbaycan xalqının yanında Azərbaycan qanunlarının əsasən burada cəzalandırılmalıdır. Var olsun Azərbaycan xalqı, Azərbaycan Respublikası, Azərbaycan dövləti. Biz həmişə fəxr etmişik öz prezidentimizlə, öz dövlətimizlə. Ona görə ki, biz azad və əmin-amanlıq yaşayırıq. Sağ olun. Bugün də bizim bu aksiyamız başa çatır və mən bununla da dayanmayacağım Orduxan. Biz azadlıq poezində, azadlıq qatarında sənlə yüz-yüzə gələcəyik. Sən orada tək qalıbsan,
Amma onu bil ki, biz 50 milyonluq olan Azərbaycanlılar, 10 milyon Azərbaycanda yaşayır, 40 milyon Azərbaycan qarşısında yaşayır. Bütün Azərbaycanlılar səninlə üz-üzə gələcək və sənin etdiyin əməllərin sən o bizim xalqın qarşısında cavab verəcəksən. Şərəfsiz, qeyrətsiz erməni nəvəsi, erməni törəməsi. Sənin, gəl gör sənin qohumların Qaraçuxurda yaşayır. Hamısının mağazinləri, obyektləri, evləri, hamısı gözəl yaşayır. Əgər bu dövlət pisisə, onlar necə yaşayırlar? Hər cürə də yaşayırlar, hər cürə onların imkanları var. Amma sən şərəfsiz erməni lobbisinin birgə birləşərək Azərbaycan dövlətlə, ermənilərdən pul alaraq erməni xalqına, Azərbaycan xalqına qarşı mübarizə aparırsan. Və sən necə yaddan, tez yaddan çıxartdın 20 yanvarı, Xocalını? Axı sən Qarabağlısan. Bir Qarabağlı olaraq sən necə buna əlaqəsən? Mən burdan yenə də bütün ilhamlı gənclərə, bütün Azərbaycan dövlətini sevən gənclərə, vətənpərvər oğullarımıza səslənirəm. Gəlin birləşək, həmrəy olaq, əl-ələ verək, bu cür şərəfsizlərə qarşı çıxaq. Bu cür şərəfsizlərə Azərbaycan torpağında, dünyada yaşamağa haqqı yoxdur. Var olsun Azərbaycan prezidenti, var olsun Azərbaycan xalqı. Çox sağ olun, bununla da bizim gülüşümüz, bizim bu etiraz aksiyamız başa çatır. Ələk bununla da davam edəcək. Başqa yerlərdə, Azərbaycan bütün rayonlarında, bütün dövlətlərdə, başqa xarici dövlətlərdə, Gürcüstanda, Türkiyədə, Avropada hər yerdə davam edəcək. Baxın, baxın tanıyın. Bu Azərbaycan xalqının düşmanıdır. Azərbaycan dövlətinin düşmanıdır. Baxın, bu insan budur. Bu insan budur. Mən istəyirəm bir dənə də səfirliyə tələb edən bir səfiri vətəndaşlardır. Görsünlər, səfirliyə işlərdir. Görsünlər, bizim bu etiraz aksiyamızdır. Görsünlər, görsünlər, gəlsinlər, bizə cavab versinlər. Biz axı, biz Azərbaycan dövləti, bizim çörəyini yiyən, Azərbaycan dövlətinə təhqir edirik. Biz axı, yarışmaq, biz buradan yenə də səslərim Hollanda səfirliyinə, biz Hollanda səfirliyinin nümayəndələrinə çıxsınlar və bizə səs versinlər. Səs versinlər, bizə cavab versinlər ki, axı bu niyə? Bunlar bu cür şərəfsizi, bu cür teröristi, ulaq düşmandı, erməni lobbisi pek olan, erməni lobbisiyle paylaşan insanlar orada saf verirler. Versinlər Azərbaycana, internet yollarında, bütün yollarla versinlər Azərbaycana gəlməlidir, bu Azərbaycanın kanallarıyla cəzalandırılmalıdır. Biz Hollanda səfirliyinin nümayəndəsini tələb etdik. Bir nümayəndə çıxsın eşinə, mən bir vətəndaş kimi, Avropada yaşayan vətəndaş kimi, mən onu tələb edirəm. Hayç edəm çıxsınlar çölə və bunun kim olduğunu bilsinlər və Azərbaycan dövlətinə qarşı olmasını tələb edirik. Biz tələb edirik ki, üçün şərəfsiz qeyrətsizlər çıxsınlar, gəlsinlər Azərbaycan dövlətinə. Hayç edəm buradan Hollanda səfirliyinə yenə də səslənirəm. Çıxsınlar çölə, bir nümayəndə çıxsın və mənim vətəndaş olaraq mənə cavab versinlər. Axı siz demokratik dövlətsiniz. Siz özünüzü hər yerdə demokratik dövlət sayırsınız. Deyirsiniz ki, siz demokratiksiniz, sizdə hər cür azadlıq var. Anı görmürəm axı sizin azadlığınızı. Sizin azadlığınızı görmürəm, amma sizin bir dənə şeyinizi görürəm ki, siz sizin bütün orqanlarınız, bizim düşmanlar, bizə qarşı olan düşmanları maliyyələşdirdilər və Azərbaycan xalqına qarşı, Azərbaycan dövlətinə qarşı çıxardılar. Ancaq siz də yalandan deyirsiniz, dövlət, biz demokratik dövlətik, demokratik dövlətdə yaşayırıq. Ancaq heç bir yerdə yaşamışsa sizin demokratik olduğunuzu biz gördük. Sizin demokratik dövlət olduğunuz göz qabağındadır. Bütün xalqın, bütün dövlətin qabağında, bütün millətin qabağında. Biz demokratik dövlət Azərbaycan dövlətidir. Hər cürədə azadlıq var, hər cürədə qanunlar var burada. Amma biz 20 ildir, 22 il ərzində yaranan bir dövlətdir. Amma Avropanın, tutaq Almanya, Hollandiya, başqa bir dövlətlərdə işsizlik, mən özüm burada yaşayaraq bilirəm, işsizlik, gücsüzlük, hər cürə terrorist. Gündə bütün Avropa dövlətlərində teröristlər olur. Almanya'da, Hollandiya'da, İngiltərədə, Avstriyada, bütün yerlərdə terörist olur. Ancaq Azərbaycanda görürsünüz, sakitçilik, əmnəmanlıq. Biz bunu kimə borcluyuq? Özümüzün prezidentimizə, cənab İlham Əliyevə. Ona görə cənab İlham Əliyev onun apardığı siyasət həmişə gözəldir və biz onu dəstəkləyirik. Yenə də xahiş edirik Hollanda səfirliyinə çıxsınlar bir nümayəndə çölə. Və biz tələb edirik bunu. Hollanda səfirliyi nümayəndə deyil. Yox, yox. Hollanda səfirliyinə tələb edirik ki, versinlər bu şərəfsiz qayıtsın Azərbaycana. Biz bunu tələb edirik. Baxın, ey xalqı, ey milləti, bilir sizin qanunuzu içənlər kimlərdir? Bu cür şərəfsizlərdir. Sarkisyanın, Paşiyanın, Zorbalarının nümayəndinin nəvələridir. Bunlar ermənilərdən pul alıb, erməni lobbilərindən pul alıb, Azərbaycan xalqına, Azərbaycan dövlətinə qarşı apardıqları qara piyarlardır. Bir kişi, bir insan ki, namusdan, qeyrətdən danışır, axı səndə namus, qeyrət yoxdur.
bütün Azərbaycan xalqını bilsin, bütün dünya bilsin ki, sən Hollandiyada pasiv gey adı ilə gəldin. Sən pasiv geysən, onun sənədi də var. Və səndə erməni pasport da var. Erməniyə Ermənistana getdiyin biletin kopyası da bizdə var. Mən hələ dillənmirdim, amma sabahki mənim danışmalarımda onlar hamısı üzə çıxacaq. Gəl, bu işdən əl çəkmə, bütün Azərbaycan xalqına, ətrafında olan gəzlərə bildir ki, sən kimsən və necə gəlibsən Almaniyaya, Hollandiyaya və sən hansı qullarla maylaşırsan, sənin dalında arxanda duran kimlərdir, hansı dövlətin xüsusi xidmətləridir, İngiltərə, Fransa, Hollandiya, Belçika, o kimi dövlətlərin xüsusi təyinatlarıdır sənin arxanda durur və sənin maylaşdırır Azərbaycan dövlətlərə qarşı çıxır. Bax, burada da olaraq, mən buradan da səslənirəm, yenə də Fransa, Hollandiya səfirliyinə, ancaq oradan bir nümayəndəsi də çıxmır. Onlar da sənin kimi qorxaraq, içəridə oturub çıxırlar. Ona görə siz qorxaqsınız, başlısınızmı? Sənin həməndərlər də qorxaqdır. Oturub içəridən çıxmırlar. Başlısınızmı? Biz həmişə belə hürriyyəri, karvan, it hürriyyət, karvan keçərsiniz, orada hürriyyəsi, orada burada hürriyyib, ancaq xalqın içinə, millətin içinə çıxıb sözünüzü deyə bilməyən bir insanlarsın. Çox sağ olun, bununla da mənim canlı yayımım buna çatdı. Bundan da çox sağ olun, Azərbaycan xalqında mən diləyən bütün insanlara minnətdarımı bildirirəm. Sağ olun.